Yol polisi hərəkət iştirakçılarına müraciət edib. Bildirib ki, qarşıdan gələn Qurban Bayramı ilə bağlı 4 gün ardıcıl iş gününün olmaması şəhər sakinlərinin rayonlara və bölgələrdəki istirahət mərkəzlərinə səfər etmələrinə şərait yaradacaq. Bununla da avtomobil yollarında nəqliyyatın hərəkət intensivliyinin yüksələcəyi ehtimal olunur. Dövlət yol polisi qurumlarının mütəmadi olaraq yollarda təhlükəsizliyin təmin edilməsi, baş verə biləcək yol nəqliyyat hadisələrinin qarşısının alınması məqsədilə nəzarət profilaktiki tədbirlər keçirməsinə baxmayaraq hələ də bu çağırışları diqqətə almayan hərəkət iştirakçıları var. Qəzalar üzrə təhlil apararkən məlum olub ki, bəzi sürücülərin yollarda sürət həddinə riayət etməmələri, əks istiqamətdə hərəkət zolağına çıxmaqla ötmə əməliyyatı aparmaları, manevr etmə qaydalarını kobud şəkildə pozmaları, qarşıdakı nəqliyyat vasitəsi ilə ara məsafəsini düzgün seçməmələri və ən çox da yuxulu yaxud əzgin, yorğun halda avtomobil idarə etmələri qəzalara səbəb olur. Təbii ki, bu qəzaların baş verməsində piyadaların da təqsiri az deyil, xüsusən də gecə vaxtlarında. Piyadalar nəzərə almırlar ki, məsələn, qarşıdan gələn nəqliyyatın idarə edən şəxs həmin piyadanı görəcək, yoxsa görə bilməyəcək. Bunu düşünmədən yolun hərəkət hissəsinə çıxıb hərəkət edirlər və bəzən də bu səbəbə görə öz həyatlarını itirirlər. Baş Dövlət Yol Polisi İdarəsi olaraq bir daha xəbərdarlıq edirik ki, yola çıxarkən sürət rejiminə ciddi şəkildə əməl etsinlər, yol hərəkəti qaydalarına riayət eləsinlər, avtomobildə olarkən sürücülərlə yanaşı sərnişinlər də təhlükəsizlik kəmərlərini bağlasınlar, yuxulu, yorğun halda sükan arxasına əyləşməsinlər və ən çox da bu isti havalı şəraitində soyuducu sistemi olmayan nəqliyyat vasitələrindən əgər istifadə edirlərsə, günün nisbətən sərin vaxtlarında hərəkət etsinlər.